Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Gələcəyə Baxış Avropaya İnteqrasiya İctimai Birliyinin icra etdiyi Milli Adət və Ənənələrin Qorunmasında və Dirçəldilməsində Ənənə və Yeni Mediyadan İstifadə Olunması layihəsi çərçivəsində Quba rayonunda adət ənənələri yaxşı bilən, əsasən yaşlı nəslin nümayəndələrindən götürülmüş müsahibələri sizlərə təqdim edirik. Qubaya çəkilişə gedərkən ilk olaraq Kətiş kəndinə yollandıq. Ora haradı? Xınalıq kəndin adı belədir Xınalıq dilində. Uzun yoldan sonra nəhayət ki, çatdıq Xınalığa. Adət ənənələrimizlə bağlı kənd sakinlərindən soruşmaq istəyirdik ki, qulağımıza toy sədası gəldi. Qədim adətlərimizdən olan toy səsi gələn tərəfə getdik. Gedə-gedə xəyalını qurduğumuz mağar toyu əvəzinə Şadlıq sarayında toyla rastlaşdıq Xınalıqda. Özü də qız toyu. Yerli adətlərlə maraqlandıq və öyrəndik ki, sən demə Xınalıqda qədimdən bəri qızlara toy etməyiblər, ta indiyənə kimi. Köhnə adət ənənələri soruşduq Xınalıqlılardan. Adətlərin indiki durumunu isə çəkib sizə olduğu kimi göstəririk. Valla, bizdə adət ənənə qədimə baxanda qədim adət ənənələr demək olar ki, haradasa 80% ləğv olunub, biri 20% qalıb. Onlar da indi yeni çıxan adətlərlə bir-birinə rəqabət aparırlar, yaxşıya gedmir də, yəni mənfiyə gedir. Məsələn, qabaqlar bizdə qız toyu olmurdu, ümumiyyətlə qız toyu olmurdu. Oğlan toyu 3 gün olurdu. Bir gün oğlanı dayısı toy eləyirdi öz evində, bir gün oğlanı geyindirdilər. Üçüncü gün oğlanı oxşadardılar və gəlin gətirərdilər, atla zadla da. Mənim üçün 3 gün, 3 sutka, 3 gecə toy eləyib. Mənim üçün dəhşətli toy olub. Bizim dövrümdə hələ idi. İndi bir gündə nədir? Tıç sapı. Tabii ki. İndikilər nədir? 4 dənə oğlan geyindirmişəm. Səhərdən axşamacan bacımın oğlu. Səhərdən axşamacan toy olardı. Toy. Cəmaat yığılardı. Çay, çirək, onlara ət, nətər o vaxtlar. Aparıb xonçalarla. Belimdə də ərkək qoyub, aparıb bacım gilə düşürtürdü. Ümumiyyətlə, gəlinə qıza toy eləmirdilər. Çox bezər. Qızın evində, məsəl ki, yeymə-içmək verilirdi. Qızı dayı evindən göndərdilər. Dayısının evindən qızı göndərdilər. Bacımın qızları gəlirdi mənim evimdə. Mən onlara qoyun kəsirdim. Sonra qohum qardaşlarımı yığırdım. Sonra axşam toyla, zirziklə, oynamaqla şam yandırırdılar onda. Gəlinə aparıb təhvil verirdilər. Başa düşdün, artma. İndi sən heç gəlin aparmısan? Demirəm, 8 gəlin. 8 gəlin bu evdən minib gidib. Mən aparıb təhvil vermişim. Sonra get-gedə elə oldu ki, elə bir vəziyyət yarandı ki, indi oğlana baxıb qıza da toy edirlər. Necə ki, oğlanı tərifləyirlər. Bir günlükdür bunlar. İndi səhər başlayırlar, axşama kimi olur da. Gəlini geyindirirlər, sonra gəlini oxşadırlar, tərifini deyirlər də, gəlinin tərifini deyirlər. İndi qız öz evindən gedir, qız üçün toy olur. Böyük fərq var. Qabaqlar, məsəl üçün, gəlin köçüb gedib bu ər evinə gedəndən sonra da haradasa bir 3 gündən sonra üz açdı eləyərdilər, sonra üzə çıxardı, məsəl üçün, evdəkilərini. Haradasa bir 7 il, 3 il haradasa gəlin, təzə gələn gəlin. Üzünü örtüb, kəlağı ilə də hələ gəzərmiş. İndi o yoxdur, məsəl ki, bugün hələ toyda da oynayır. Vaxt gəlinin toyda oynaması ümumiyyətlə qəbul olunmaz olur. İndi gəlin toyda da oynayır. Adət ənənə, Xınalığın qədim adət ənənəsi tamamilə başqa idi. İndi tamamilə dəyişilib. Məsələn, ondadır ki, indiki saray toyları. İndi sarayda da olur, laf qapıda da olan da toy misal üçün.
demeli gelin görünmürdü. Kız toyu olunmurdu bizde. Kız duvağda köçürdü. İndi kızı da getirir misal üçün toyxanada. İstər qapı toyu olsun, istər saray toyu olsun. Fərqi yoxdur. Üzə çıxarırlar. Bey oxşatması kimi oxşatması var. Ancaq qədmi dövrdə bizdə, bizim öz dövrümüzdə bunlar heç bir şey yox idi. Ancaq indi tamamilə adətlər dəyişilib. Hər şey, nə tər ucqar kənd olsa da Avropa stilinə keçmək istəyir. İndi cazdı, o vaxtı aşıq idi o dövrdə. Aşıqlar idi. İndi cazdı, başlayırlar öz üçün. Palatka toyun yere verə bilməz. Yani palatka toyu bambaşqadır. Bu bizdə ən olub ki, palatka toyu. Palatka toyun yere vermir. Yok, vermeyecek. Bundan sonra verə bilməz. Özdəki bu saraylarda musiqi çalınanda kolonkalar da insan beynini elə döyür ki, insanlar ondan xəbərsizdir. Ancaq mağaralarda bu təsir biraz azdır. Ona görə de insan beyni yorulmur. Onun üçün mağar toyları daha gözəl, daha şən alınır, maraqlı alınır. Xınalıqdan sonra adətlərimizlə bağlı maraqlanmaq üçün Qubanın başqa bir kəndinə, Zərqobaya yollandıq. Oradakı müsahiblərimiz də qabaqçı adət ənənilə bağlı fərqlərə gəlincə dedilər ki, fərq odur ki, əvvəlki ənənə böyüklərimiz, misal üçün ata, ana, deyərdi ki, filan kesi qonşunun qızını alacaq. Ona görük tərbiyəsini bilirik, ona verilən nəsihəti bilirik. İndi isə bu şeylər yoxdur. Gördü, elə görürsən telefonla harada tanış oldu, ses səmir elə orada kestilər. 5-10 gün olandan sonra ayrılıb çıxıb gedirlər. Fərq ədəb ərkanda. İndiki toyların, qabaqki toylardansa fərqi ədəb ərkanda. Qabaq yaxşı idi, abur idi, həya idi, yaxşı idi. Adam, məsələ, qız köçəndə bir həftə bu yerə çıxmadı ki, əyibdir, gülərlər bizə. İndi bu saat çıxartırlar, nə deyək, daha demağın da mənası yoxdur. İndiki ənənəni biz bəgənmirik. Biz yaşlılar bəgənmirik, yox. Kimin gücü çatır, bir sot gəlirdi. Kimin ki gücü çatmır, 3 sot gəlirdi məsələ. Şuluqlu olmurdu. Meydan qurulur orada. Çıxırdı məsələ, iki cavanlar kimi gülüşə çıxır, güləşirdilər belə. Məsələ, bir konço tuturlar ki, pul da qoyurlar, hər şey qoyurlar ki, kim üstə qaldı, o götürdü patnız özüç. İndi biraz da olur, hər halda ifaçılığa verirlər, mən deyə bilərdim. İndi şərt onu deyil ki, birisinin var, birisinin yox, öbürsü həmsi bir-birinin darınca deyil. Daha deməsinlər ki, öbürsü da mənkindən yuxarı oldu, ya da ki, ha, mənki biraz toyum. Məsəl üçün, kasıb oldu, öbürsün ki, baxalı oldu belə. Bu sporlar olur, qalır. Olduğu kim qalır? Əvvəl qabaqca ki, toyları deyim mən, 2 gün olurdu, 3 gün olurdu. İndi toylar olub bir gün, bir sotka, nəsə. Toylarda indi gücü çatan da güc eləyir, çatmayan da güc eləyir. Gətirib tökür, borc eləyib buradan tökür ki, xırman toy eləyən. Qoy desinlər ki, ahali belə bir toyladı. Baxmır ki, gələcəki o çatışacaq, onun vəsaiti çatışmış. Bu saat çox dəyişilib. Toyun dəyişiyi təsir eləyir insanların, həmən cavanların yaşayışına. Düşür xərca, borca. Xəsiyyətlər də əmələ gəlmir. Çünki telefonla və yaxud əli bir dəfə görməklə xəsiyyətlə insan insanı tanımır. Onun canında olanı bilmir, gedir. Yaşayı bilmirlər, söz düz gəlmir. Açıq sacıqdır, həm də ki, gəlini yaparanda onun duva, bizim üzümüzə qırmızı duva qatırdılar. 3 gün bayra çıxmıyırdıq. İndi bəs? İndi yox, indi özünüz də görürsünüz də, mənim demağım mənası yox. İndi bu kəndlərdə də belə olur, yoxsa tək şəhərdə olur? Yox, hələ kəndlər də oca bu səhələ mədəniləşib. O mədəni deyil, bəlim, onu mədəniyyət deyil. Nə deyirsiniz? Ona biz bir də sən çərçivədən çıxmaq deyirik. Çərçivəmizdən çıxmışıq. Hamımız bir yerdə olmaqla. Qafqaz mentalitetinə uyğun Qafqaz. Mən saymırdım ki, ola biləcək bu gələcəkin dəyişilməsinə bir nəsə müasirləşəndən sonra dəyişiləyə biləcək. Ancaq dəyişilir. Dəyişilir. Amma məncə bu öbüs.
subyektif ne derler bizim benim öz fikrim var ki bu yaxşılığa doğru değil. Kim ne deyirse ben özüm için deyirəm. Benim öz fikrimdir. Köhnə adət-ənənələrimizlə indikinin arasında hansı dəyişkənliyin olduğunu şərtsiz olaraq Xanagah sakinlərindən eşitdik. Əvvəlki adət-ənənələrlə bugünkü adət-ənənələr arasında çox böyük fərqlər var. Bizdə adət-ənənələr də biraz cılızlaşıb. Ona görə ki, indi elə bir standart şablon toylardır. Əvvəlki ənənəmiz yaxşı idi, amma o demək deyil ki, o dövrə qayıtmaq lazımdır. Amma biz onu elə adət-ənənəni elə saxlamalıyıq ki, onu zədələməmək şərtilə. Zədələməmək şərtilə. Müasir ənənələrə uyğunlaşmaq. Amma onları saxlamaq şərtilə. Çox fərq var. Qabaqlar hörmət var idi, ədəb ərkan var idi. İndi yox. Bu dağı nə hörmət var. Nə böyüyü hörmətini tuturlar. Nə balaca böyüyü hörmət qoyur. Əsas odur ki, o evin içində olan adət ənənələri saxlamaq lazımdır. Şərt onun fatasında da deyil. Biz konkret bir yediğimiz yemek bir karnımız tutan kadar da bizim mesela 70 yıl salata ihtiyacımız yoktu. Müəyyən bir dövr olacak ki hansı bir 50 il belə geçsə biz ucu adet ənənəmizdən hiç bilmeyecekler ki ne olub ne olmayıb. Şimdi biz biraz müəyyən kadar orta nesilik de her şeyin əndazəsindən çıxmamaq şərtiyle. Xod yemekleri mi deyim, xod o musiqinin akustikasını deyim, onları o əndazəsindən çıxmamaq şərtiyle. Əlbəttə ki, adət ənənəmizi qorunmaq şərti ilə. Yəni, bunlar hamısı şərtdir. Çünki bunlar biz cavab verəcək gələcək nəsilə. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Gələcəyə Baxış Avropaya İnteqrasiya İctimai Birliyinin icra etdiyi Milli Adət və Ənənələrin Qorunmasında və Dirçəldilməsində ənənə və yeni mediadan istifadə olunması layihəsi çərçivəsində Quba rayonunda etmiş olduğumuz çəkilişə baxdınız.